Sen deme. Ana, ben hardayım. Eğlenme istemirdin. Bu da sana eğlence. Hayatta biz büyükler uşaqları daha çok düşünürük. Elə bu məqsədlə Amerikanın Kaliforniya ştatında eğlencə parkı açılıb. Nəinki uşaqlar, bütün insanlar bura axışır. Maraqlı da axı, heyvan heykəlləri, personajlar, hər şey düşünülüb. Sugar Rush adlı park öz rəngarəngliyi, dekorasiyası, uşaqlara yaratdığı imkanlarıyla seçilir. Dünyanı cənginə salan pandemiya burada öz təsirini göstərir. Qanun hər yerdə qanundur. Maska taxıb parkı gəzən hər kəs sosial məsafəni nəzərə almalıdır. Ey, Yekaterina! Alo? Əkiz, bizə aşağı baxdı. Aa, necəsən? Gedirik, hara gedirik? Sizə kimdən deyim, kimdən danışım? Rusiyanın əməkdar idman ustası, peşəkar basketbolçu Yekaterina Lisinadan. Məncə deməyə ehtiyac yoxdur. Boyunun uzunluğu hər şeyi izah edir. 205,74 cm uzunluğunda olan model Rusiyada ən hündür qadındır. Ayağının ölçüsünün 47 olması heç də təəccüblü deyil. Əgər Yekaterinaya nəsə sözünüz varsa, bir zəhmət hündür bir yerə çıxmağınız ya da qışqıraraq danışmağınız məsləhətdir. İş orasındadır ki, o öz fərqliliyi ilə fəxr eləyir. Niyə deyiləməsin? Boy onda, buxun onda. Nə olsun ki, uzunun ağlı topuğunda olar. Zarafat eləyirəm. Dünyada maraqlı hadisələr çoxdur. Hər dəfə sizi sən deməklə təəccübləndirəcəyik.